Maddə X molekuluna iyon rabitələrin sayı, molekuluna kovalent rabitələrin sayı 2A'dır. Yəni bizdə buna uyğun olan maddəni soruşur. Yəni X maddəsini müəyyən eləyin. Gəlin bir-bir baxaq. Birincini yazaq. Birincidə natrium karbonatı yazdırıq. Natrium 2CO3. Deməli burada mərkəzi atom qədər kovalent rabitə olur adətən normal duzlarda və yaxud da belə də tapırdıq. Oksigen valent 3'e 6 dənə ümumi rabitə vardı. Onun natrium valentini onun indeksinə vuranda 2 dənəsi iyondur. 6-dan da 2 çıxanda 4 dənə də kovalent. Bəli, A, 2A bir uyğun gələcək. İkincisi olur nə? Kalsium sulfat, kalsium SO4 deyə bir maddəmiz var. Burada yenə oksigen indeksi 4'dür. 2'ye vuracağım. 8 ümumi var. 8 ümuminin kalsium 2 valentli indeksi 1'dir. İkisi iyon olacaq. 8'dən də 2 çıxanda 6'da kovalent olacaq. Yəni 2, 1, A, 3A'ya uyğun gəlir. Ona görə cavabımız olmayacaq. Üçüncüyə baxaq. Kalsium sulfit verib. Kalsium SO3. Burada 2'dir. 6 dənə ümumi rabitə var yenə. Kalsium valenti 2 indeks 1'dir. İkisi iyondur. 4 dənə də kovalentdir. 6'dan 2 çıxanda 4. Bəli, A, 2A'ya uyğun gəlir. 3'də olacaq. Kalsium sulfid verib orada. Kalsium yəni 4-cüdə. Kalsium S olacaq. Burada da kalsium formadadır. Bir dəqiqə üzr istəyirəm. Bir dənə kükürdür. Səhv yazdım. Burada kalsium S olacaq. Burada da bir dənə iyon rabitəmiz var. Bu da uyğun gəlməyəcək. Cavab 1, 3 yəni C variantı.